Mərhum müğənni Rüfət Mehdiyevin kızı Zemfira'nın toyu olub. Axşamazın məlumatına görə, gecəyə şov-biznes nümayəndələri qatılıb. Məclisdən görüntülər sosial mediada yayılıb. Qeyd edək ki, Rüfət Mehdiyev 2011-ci ildə vəfat edib. Onun ilk evlilikdən 2 qız, ikinci nikahından isə 1 qız, 1 oğlan övladı var. Ötən gün xəstəxanaya yerləşdirilən aparıcı Nuran Hüseynovdan onkoloji şiş tapılıb. Axşamaz xəbər verir ki, bunu Qafqazinfo açıqlamasında aparıcının köməkçisi məlumat verib. Bildirib ki, Nuran Hüseynov təcili olaraq Almanya aparılmalıdır. Təzyiqi qalxıb düşürdü, zəifləmişdi, immuniteti aşağı düşmüşdü. Analizlər verilib və birinin cavabları çıxıb. Ağciyərində onkoloji şiş tapılıb. Bu səbəbdən təcili Almanya getməlidir. Müalicəsi davam etdirilməlidir. Xalq artisti Aygün Kazımova ilə prodüser Tarix Əliyev arasında soyuq küləklər əsir. Lentazın məlumatına görə, prodüser bugün hər şey daxili verilişində deyib ki, xalq artisti onu sosial şəbəkədə bloka atıb. Instagramda agresiv olmayan müğənni Aygün Kazımovadır. Onun fotolarının altına baxsan, mindən çox şərh var, çoxu da təhqirdir. Amma heç birini blok etmir. Baxmayaraq ki, mən edib. Yəqin özü yox, yanında işləyənlər edib. İndi onlar yoxdurlar, amma mən varam. Qeyd edək ki, Aygün Kazımova ilə Tolik uzun müddət birgə çalışıblar. Uzun müddətdir ağır xəstəlikdən əziyyət çəkən və müalicə alan meyxanaçı Kərimin yeni fotosu yayılıb. Axşamazın məlumatına görə, ifacının həmkarı Ağamirzə ziyarətə gedib. O, birlikdə çəkdirdikləri fotonu sosial şəbəkədə yayıb. Kərimin xeyli kökəldiyi diqqətdən qaçmayıb. Qeyd edək ki, meyxanaçı insult keçirmişdi. Xalq artisti Emin Ağalarov, Adıgeyev Respublikasının əməkdar artisti fəxri adına layiq görülüb. Sənətçiyə fəxri adı Respublika rəhbəri Murad Karalbiyeviç Kompilov təqdim edib. Emin bildirib ki, bu ad onun üçün gözlənilməz olub. Gözlənilməz və xoş sürprizə görə minnətdaram. Göstərilən diqqətə və yüksək qiymətə görə təşəkkür edirəm. Ümidlərinizi doğrulacağıma söz verirəm. Aktyor İlham Hüseynov əməliyyat olunub. Axşama xəbər verir ki, bu haqda aktyor Murad İsmail xəbər verib. O bildirib ki, İlham Hüseynovun əməliyyatı uğurlu keçib. İlham müəllimin əməliyyatı uğurlu keçib. Yastığınız yüngül olsun, sənətkar. Qeyd edək ki, Hüseynov son vaxtlar Vicdan Haqqı serialındakı obrazı ilə gündəmə gəlib. Prodüser Tolik Türkiyədə bizneslə məşğul olan müğənni Samir Piriyevə söz atıb. Yeni Çağat xəbər verir ki, Tolik canlı efirdə qonağı olan Samir Piriyevə qalmaqallı sözlər deyib. İndi Samir Piriyevin arvadı bilsək ki, onun Türkiyədə Bodrumda sevgilisi var, nə edəcək? Dünya dağılacaq? Samir Tolikin atmacasını yumorla cavablandırıb. Nə edəcək? Dünya dağılacaq? Aparıcı Xoşqədəm Hidayət qızı efirdə böyük səs-küyə səbəb olacaq açıqlamalar verib. Baku WS-in məlumatına görə tanınmış aparıcı onun haqqında iddiamlara reaksiya verib və qalmaqal yaşadığı şəxslərə üstü örtülü mesaj göndərib. Xoşqədəm ailəsini saxlaya bilməyən kişi ilə ailə qurmayacağını bildirib. Heç vaxt mən evə pul aparmamışam. Bəli, mən indi qazanıram. Amma Doğuş bəyin bir konsertdə qazandığını mən bir il boyunca qazana bilmirəm. Mən həyatı boyu ailəsini saxlaya bilməyən, evinə baxa bilməyən, uşağına baxa bilməyən kişiyə ərə gedib evimə gətirmərəm. Nə də yanımda saxlamaram. Çünki mən qadınam və o kişini əzmərəm. Mən uşağımı, ailəmi saxlayan, üstəgəl mənim ailəmə də kömək edən kişiyə gedərəm. Aktyor Fərda Xudaverdiyev görünüşündə dəyişiklik edib. Axşamazın məlumatına görə yumor ustası bığ saxlayıb. Fərda yeni görüntülərini Instagram səhifəsində paylaşıb. İzləyiciləri Xudaverdiyevin yeni görünüşünü müzakirə ediblər. Onlar aktyorun çox şəkəldiyini yazaraq ona bunun yaraşmadığını bildiriblər. Müğənni Nadir Qafarzadə yeni fotosunu paylaşıb. Axşama xəbər verir ki, ifaçının ölü dəniz palçığı cavanlıq möcüzəsi qeydi ilə hesabında yerləşdirdiyi şəkil qısa zamanda mindən çox like toplayıb. İzləyicilərin çoxu ilk baxışda Nadiri tanımadıqlarını bildiriblər. Müğənni Səyyad Əlizadə maraqlı açıqlamalar verib. Lentazın məlumatına görə, virtual həyat verilişinin qonağı olan ifaçı bəzi həmkarlarına səslənib. Mən təmənnasız insanım. Dostluqda da, yoldaşlıqda da, sənətdə də 40 ildir ki, bu sənətdə xidmət edirəm. Təbii ki, təmənnasız xidmətdən söhbət edir. 3-4 il sənətdə olub mükafat alan biri sabah gəlib konsertə çıxanda deyir: "Mən plankəsəm,
o adama təsir edir. Sən həyatda olmayanda mən səhnədə idim.